Sərt karantin rejimi başlamazdan öncə ailələr arasında yoluxma ocaqlarının ləğvi zaman tələb edir. Pravda.az xəbər verir ki, bunu Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyinin Xəstəliklərin Kontrolu və Profilaktika Şöbəsinin müdürü Yaqut Qareyeva Nazirlər Kabineti yanında operativ qərargahın mətbuat konferansında deyib. O qeyd edib ki, yoluxma ilə sağlanlar arasındakı fərqi stabilləşdirmək üçün karantin rejiminin tətbiqi qaçılmaz idi. Virusla nə qədər müddət birlikdə yaşayacağımızı bilmirik. Vətəndaşlara doğru və keyfiyyətli tibbi xidmət göstərmək, eləcə də çarpayı sayından düzgün istifadə üçün karantin rejimi barədə qərar verilib. Epidemioloji təhlildən sonra, iyulun 20-sindən sonra qərarın yenidən uzadılıb-uzadılmaması barədə məsələ müzakirə oluna bilər.